İşğaldan azad edilən ərazilərdə yaşıl enerji strategiyası uğurla davam etdirilir. 2023-cü ildə Azerenerji tərəfindən Qaraqay və Şərqi Zəngəzurda 12.5 yarımstan Sevə Su Elektrik Stansiyası istismara verilib. Prezident İlham Əliyevin iştiraki ilə Azərbaycan-Türkiyə-Avropa ölkələri arası Beynəlxalq Enerji Dəhlizi layihəsi çərçivəsində 330 kV-luq Cəbrayıl Qovşaq yarımstansiyasının açılışı olub. Bu il Kəlbəcər rayonunda 8.33 MW gücündə Çıraq-1, 3.6 MW gücündə də çıraq 2. 6.33 meqavat gücündə qamışlıb. 5.3 meqavat gücündə Soyuqbulaq və 3.4 meqavat gücündə Meydan Kiçik Su Elektrik Stansiyalarının yenidən qurulmasından sonra açılışı baş tutub. Yenidən qurulan Laçının elektrik enerjisi ilə təmin istiqamətində də mühüm addımlar atılıb. Laçında 110 kilovoltluq qorçu yarımstansiyası və Laçın şəhər qovşaq yarımstansiyası istifadəyə verilib. Bununla yanaşı Laçın rayonunda yenidən qurulan 8.25 meqavat gücündə Mişni və 6 meqavat 5 gücündə alxanlı kiçik suelektrik stansiyalarının da açılışı olub. Prezident İlham Əliyevin iştiraki ilə istismara verilən 10.5 meqavat gücündə Cahangirbəyli suelektrik stansiyası da bölgənin elektrik enerjisi ilə təminatında mühüm paya sahibdir. Dekabr ayında isə 110 kilovoltluq Ağdam qovşaq yarımstansiyasının açılışı həyata keçirilib. 19-20 sentyabr antiterror tədbirlərindən cəmi 4 gün sonra Xankəndi və digər ərazilər də Azərbaycanın enerji sisteminə qoşuldu. 2023-cü ilin ən yadda qalan hadisəsi heç şübhəsiz 19-20 sentyabr anti-terror tədbirlərindən cəmi 4 gün sonra Xankəndi və digər ərazilərin Ermənistan ümumi enerji sistemindən ayrılaraq Azərbaycanın ümumi enerji sisteminə qoşulması oldu. Bu il işğaldan azad edilən ərazilərdə daha 9 elektrik stansiyasının tikintisinə başlanılıb. Hazırda isə ümumilikdə Qaraqabğ və Şərqi Zəngəzurda 12 yerdə ekoloji cəhətdən təmiz yaşıl enerji istehsal edəcək su elektrik stansiyalarının tikintisi davam edir. Bir neçə də işlər tamamlanıb. Stansiyaların 2024-cü ildə istismara verilməsi nəzərdə tutulub. Nuray Mustafa, Məzahir Mahmudov, AzTV xəbər.